Amerika Birleşmiş Ştatları Ədliyyə Departamenti Rusiyalı milyarder Roman Abramovic'in iki təyyarəsinin Rusiyaya icazəsiz uçduğu üçün müsadə edilməsinə qərar verib. Abramovic'e məxsus olduğu bildirilən Boeing 787 Dreamliner və Gulfstream G650ER tipli təyyarələr Amerika Birleşmiş Ştatları Ticaret Departamentindən lisensiya almadan Rusiyaya və xaricə aparılıb. Təyyarələr və təyyarə hissələri potensial hərbi istifadə və milli təhlükəsiz təsirlərinə görə ixrac qaydalarına tabidir. Bildirilib ki, Gulfstream martın 12-sində İstanbuldan Moskvaya, Boeing isə martın 4-ündə Dubaydan Moskvaya uçub. Birləşmiş Ştatların Ticaret Departamenti Abramovic'ə qarşı inzibati ittiham aktını da elan edib. Administrasiya rəsmisi bildirib ki, məsuliyyətə cəlb olunduğu halda ona qarşı tətbiq edilən maksimum cəza təyyarələrin dəyəri qədər ola bilər. Təyyarələrin ümumi dəyəri isə 400 milyon dollardan çoxdur. Xatırladaq ki, Abramovic'a qarşı sanksiyaların az olmasının səbəblərindən biri bu məsələdə Ukrayna prezidenti Volodymyr Zelenskinin tutduğu mövqe olub. Ukrayna lideri qərbdən xahiş etmişdi ki, Abramovic'i mümkün qədər sanksiyalardan kənarda tutsunlar. Çünki o, Rusiya-Ukrayna danışıqlarında vacib vasitəçilərdən biri ola bilər. Bununla belə Abramovic'a qarşı bir sıra sanksiyalar hələ də qüvvədədir. Bu səbəbdən Rusiyalı milyarder hətta özünə məxsus olan Chelsea futbol klubunu da sata bilmir.